1993-cü il avqustun sonunda Qubadlını ələ keçirən ermənilər atəşkəs elan etmişdilər və Ermənistandan yeni silah və qoşunların gəlişi üçün gözləmək məcburiyyətində idilər. Oktyabrın sonlarında erməni hərbi birləşmələri Azərbaycan-İran sərhəddində yerləşən Horadizi ələ keçirib, bununla Zəngilan rayonunun Azərbaycan ərazisi ilə əlaqəsini kəsmək fikrində idi. In 1993-cü il dekabr ayında erməni silahlı dəstələri Füzuli şəhərinin şərqinə hərəkət etmək üçün cəhd göstərsə də, görünməmiş müqavimət ilə qarşılaşdı və geri çəkilməyə məcbur oldu. Bundan sonra Azərbaycan ordusu 3 istiqamətdə hücuma keçdi. 15 dekabrdə isə Azərbaycan hərbiçiləri dərhal 5 istiqamətdə hücuma keçdi. Füzuli, Xocavənd, Ağdam, Mardakert və Kəlbəcər. Dağlıq Qarabağın şimal-şərqində hücum ermənilərin Mardakert rayonunun bir sıra yaşayış məntəqələrini tərk etməyə məcbur etdi. Azərbaycan hissələrinin Horadizə əsas zərbələri Dağlıq Qarabağın cənub-şərqində Beylaqan rayonundan gəlirdi. Döyüş çöl zonasına keçmişdi. Azərbaycan hissələri bu şəraitdə düşmənin müdafiəsini dağıtdı və top atəşi və raket artilleriyasının altında Füzuli rayonunun daxilinə irəliləməyə başlamışdılar. 1994-cü ilin yanvar ayının əvvəlində azərbaycanlılar 11 qəsəbə və 40 km Azərbaycan-İran sərhəddi uzunluğunda ərazini ələ keçirmişdi. Verilən məlumata görə Horadiz əməliyyatında iştirak edən 702-ci briqada 5 yanvar tarixində bir gün ərzində qənimət olaraq 3 tank, 1 ədəd şturmeyiz, 6 ədəd top, 6 ədəd top qoşqusu, 10-a yaxın nəqliyyat vasitəsi, çoxlu sayda silah və sursat götürüb. Düşmən ağır itkilər verərək və cəsədlərini döyüş meydanında qoyaraq geri çəkilib. Horadiz yaxınlığında Şükürbəyli uğrunda həlak olmuş kəşfiyyat bölməsinin 702-ci alayının kapitanı Elxan Zülfüqarov ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. 6 yanvar 1994-cü ildə 702-ci alay düşmənin müqavimətini qırıb, döyüşüb Horadizə daxil oldu. Qəsəbəni, Horadiz dəmir yolu stansiyasını və Araz çayı üzrə vacib strateji hədəf olan Xudafərin körpülərini ələ keçirdi. Əməliyyata şair Ramaldanov rəhbərlik edirdi. Horadiz qərbdə Cəbrayıl, Qubadlı, Zəngilan rayonları və şimalda Füzuliyə gedən yolların mühüm kəsişməsi idi. Beləliklə Azərbaycan, Araz çayı üzərində olan Horadiz dəmir yoluna və şimal istiqamətində Füzuliyə irəliləyə bildi. Azərbaycanın hücumunda 1993-cü ilin payızında gələn Əfqan mücahidləri də iştirak edirdi. Bəzi məlumatlara görə mücahidlərin hazırlığı müntəzəm Azərbaycan ordusundan yuxarı idi və onlar əsas rolu Horadizin Azərbaycan ordusuna ələ keçməsində oynayıblar. Nəticədə Horadiz qəsəbəsi, Füzuli rayonunun 20 kəndi və Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndi Azərbaycanın nəzarətinə keçdi. Qorxmaz Eyvazov Füzuli rayonu ərazisində gedən döyüşdə və Horadiz əməliyyatı zamanı əsl igidlik göstərmişdi. Onu bölük komandiri təyin etmişdilər. O, Cocuq Mərcanlı kəndi uğrunda gedən döyüşdə qəhrəmancasına həlak olub, ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Azərbaycan tərəfinin verdiyi məlumata görə, Azərbaycan 21 min hektar sahə ərazini nəzarəti altına keçirmişdir.